Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bugün sizə 27 iyun 2021-ci ilin astroloji proqnozları söyləyəcəm. Ötən günlərdə bəziləri irad bildirir ki, yaman çox danışırsınız, daha çox izah verirsiniz, bizi yordunuz, bizi həlak elədiniz, səbrimiz çatmır, nə bilim, hövsələmiz çatmır. Girişdə filan qədər danışırsınız, hər bir işdə proqnozu oxuyursunuz, sonra uzun-uzadı izah verirsiniz. Ona görə bugün, amma həmişə eləyəcəm, çünki seçim bizimdir, istəməyən. Yəni istəməsin. Biz belə, biz sırf elə quru proqnoz vermirik. Onun fəlsəfi, psixoloji izahını da veririk. Kim istəməz yenə də özü bilər və keçək at üstü deyək, qaçaraq deyək proqnozlara. Qoç bürcü. Yalnız sövdələşmələr üçün münasib vaxtdır. Amma bu tövsiyələrə günün ikinci yarısında əməl etməlisiniz. Hər hansı fiziki işlərə başlamaq, səfərə çıxmaq isə yol verilməzdir. Buğa bürcü. İyun ayının ən uğurlu günlərindən birini yaşayacaqsınız. Bir tərəfdən maraqlı görüşlər, digər tərəfdənsə perspektivli sövdələşmələr sizi sevindirəcək. Yeni təkliflər də mümkündür. Əkizlər bürcü. Yaxşı olar ki, bu təqvimin əsas vaxtını istirahətdə keçirəsiniz. Çox da uzaq olmayan ünvanlara səfər etməyiniz də yaxşı olar. Yeni işlərə başlamaqsa hələ tezdir. Nahardan sonra pul da gözlənilir. Xərçəng bürcü. Ailədə və sevgi münasibətlərində vəziyyət xeyrinizə olduğundan əsas üstünlüyü bu istiqamətə yönəltməlisiniz. Düşüncəli insanlara əhəmiyyətsiz yanaşın. Gələcəyə ümidlə baxın. Dar düşüncəli, üzr istəyirəm, deyilə səhv oxudum. Dar düşüncəli insanlara əhəmiyyətsiz yanaşın, gələcəyə ümidlə baxın. Gələcəkdə yəqin ki, eynək taxacaq. Şir bürcü. Ailə sevgi münasibətlərində vəziyyət tamamilə xeyrinizə cərəyan edəcək. Kənar təsirlərə aludə olmayın. Köməyə ehtiyac duyan yaxınlarınıza sədaqətinizi göstərin. Qidanıza da fikir verin. Qız bürcü, saat 17-yə qədər, yəni axşam saat 5-ə qədər riskli planlarınızı reallaşdırmağa çalışın. Qalan müddət isə bu baxımdan səmərəli deyil. Qohum əqrəba ilə əlaqə saxlamaq, görüşmək üçün bu təqvimin böyük əhəmiyyəti var. Tərəzi bürcü. Kollektiv gəzintilərə çıxmaq üçün əlverişli tarixdir. Buna əməl etməklə sürprizlərlə rastlaşacaqsınız. Günortadan sonra isə maraqlı situasiyaların iştirakçısına çevriləcəksiniz. Əqrəb bürcü. Maddi problemlərinizin qabarmasından narahat olmayın. Çünki yaxın vaxtlarda bu istiqamətdə uğurlarınız artacaq. İndi yalnız görəcəyiniz işləri konkretləşdirməlisiniz. Oxatan bürcü. Qohumluq münasibətlərində səxavətli olmağınız məsləhət görülür. Hansısa şəxsi probleminizi qabartmaqdansa daha bəşəri ideyalarla məşğul olun. Vaxt tapıb müqəddəs yerləri də ziyarət etməyiniz yaxşı olar. Oğlaq bürcü. Səhətinizlə bağlı xırda problemləriniz gözlənilsə də özünüzə diqqət yetirməklə bu kimi mənfi fəsadları aradan qaldıra bilərsiniz. Çalışın ki, gün ərzində ağır fiziki işlərə girişməyəsiniz. Su tökən bürcü. Dünəndən mənfi yüklü ay bürcünüzdə qərar tutduğundan taytuşlarınızla müəyyən mübahisələriniz ola bilər. Özünüzü qalmaqallara istiqamətləndirməyin. Yaşca sizdən kiçiklərə qayğı göstərin. Balıqlar bürcü. Ümumi məziyyətlərinə görə uğurlu gün hesab etmək olar. Qarşılıqlı münasibətlərdə yaranmış müsbət çalarlar ovqatınızı xeyli yüksəldəcək. Yersiz mübahisələrə baş qoşmayın. Məndən bu qədər, diqqətinizə görə sağ olun, kanalımıza abunə olmağı unutmayın, onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.